Vətən müharibəsində yaralananların müalicə xərclərinin qarşılanması və şəhidlərimizin ailə üzvlərinin tibbi ehtiyaclarının ödənilməsi üzrə işlər davam etdirilir. Qazi Qurban Ələkbərli Yaşad Fondu tərəfindən müasir eşitmə aparatı ilə təmin olunub. Şəhid Kamran Qasımovun anası Nailə Qasımovanın və şəhid Teymur Həsənovun atası Mahal Həsənovun əməliyyat xərcləri, şəhid Valeh Bədəlovun atası Vahid Bədəlovun isə müalicə xərcləri fond tərəfindən qarşılanıb. Xatırladaq ki, Yaşad Fonduna müraciət prosesini daha da asanlaşdırmaq, şəffaflığa nail olmaq məqsədilə yaşad.gov.az portalı istifadəyə verilib, həmçinin fondun 8110 çağrı mərkəzi fəaliyyət göstərir.